Salam, FMR TV-nin növbəti verilişində xoş gördük sizi. Bugünkü verilişimiz Marketing Air təlimlərinə həsr olunub. Marketing Air Azərbaycanda bir ildən çoxdur ki, artıq fəaliyyət göstərir. Praktiki marketing təlimləridir. Artıq biz dostlarımızla bir yerdə Marketing Air-in üçüncü təlimlərini başa vurmaq üzrəyik. Üç dəfə keçirilib bu təlimlər. Bugünkü qonaqlarımız ilə Marketing Air təlimlərinin məzunlarıdır. Mən onları ilk öncə sizə təqdim edeyim. Nurcan xanım Embavut şirkətində işləyir. Fidan xanım İdeal şirkətindən və Kamandar bəy Atəşkəs Sorta şirkətindən. Mən istəyirəm elə məzunların öz dilindən olan ilk təəssüratlarını eşidək təlimlər haqqında. Buyurun Nurcan xanım. Demək, ilk öncə sizi salamlayıram. Dəvət etdiyiniz üçün təşəkkürümü bildirirəm. İlk təəssüratlar onu deyim ki, bu bizim üçün yəni bir yenilik idi. Ümumiyyətcə, yəni bu qədər gəncləri bir yerdə hamısını toplamaq bizdə yəni digər əyərlərdən fərqli olaraq yer baxımından məsələn biz daha sıx otururduq, daha mehriban idik. Bilmirəm indi bəlkə ola bilər ki, digər əyərlər də çox mehribandır. Bizdə məsələn ilk əyər olduğu üçün daha çox idi, demək tələbələrimiz. Bizdə iki yerə bölünmüşdü, həm işçilər, həm tələbələr qrupu. Aramızda demək olar ki, elə bir ki, bizdə biz işləyirdik deyə onlar tələbə idi. Bir mübahisə gedirdi, baxmayaraq ki, biz işləyirik, onlar tələbədir. Amma rəqabət var idi aramızda, təbii olaraq. Elə bir ki, mən sizə bildirim ki, biz çox, amma onunla bərabər biz çox mehribanıq, indi də ünsiyyətimiz var. Baxmayaraq ki, üstündən bir il ötdü. Amma yenə də yəni münasibəti davam edirik. Mehribançılıq, dostluq aramızda var. Təşəkkür edirəm, Uzan xanım. Buyurun, Kamandar bəy. İlk öncə, Anar bəy, sizləri salamlayıram. Bizi bura dəvət etdiyinizə görə sizə təşəkkürümü bildirirəm. Biz də Airits olaraq, bu Marketing Air-dən belə deyək, çox güclü bir kollektivə malikik. Və bizlər sizlərin sahəsində, yəni sizlərin təşkilatçılığı sahəsində burada çox böyük networking əldə etdik. Networking əldə etdik və öz dostlarımızla Nurcan xanımın qeyd elədiyi kimi bizim şərait Airbnb-ə nisbətən daha yaxşıdır. Daha yəni getdikcə hər bir şey təkmilləşdiyinə görə və biz də çox gözəl belə deyək də sizlərin qeyd etdiyim sahəsində çox rahat şəkildə öz fikirlərimizi bölüşürük, paylaşırıq sizlərlə. Çox təşəkkür edirəm sizə. Çox sağ olun. Fidan xanım, sizin fikirlərinizi eşidək. Mənim fikrimcə, Air marketinglə maraqlanan insanlar üçün əla şansdır. Çünki mənim özümün qarşıma elə bir vaxtda çıxmışdı ki, mən marketinglə haqqında fikirlərimi aydınlaşdırmaq istəyirdim. Və həmin vaxtda elə bir trening tapa bilmirdim. Və Air-i tapdım, gəldim. Demək olar ki, çox şey öyrəndim. Fikirlərim aydınlaşdı. Və networking baxımından daha yaxşıdır. Çünki biz orada bir neçə başqa şirkətlərdə də işləyən insanları tanıyırıq. Ümumiyyətlə, əhatə genişlənir. Biz Air 2 olaraq hələ də bizdə də var, ünsiyyət davam elətdiririk. Məsələn, biz çox istəyirdik ki, workshoplar çox olsun, çox tapşırıqlar olsun. Məsələn, Air 3-də görürəm ki, onlar daha çoxdur. Deməli, hər Air daha yaxşı olur və fikrim var ki, mən Air 4-də yenidən qatılım. İnşallah. Sizin hər biriniz qeyd eləyəndə networkingdə hər üçünüz vurğuladınız onu. Bu deməkdir ki, Marketing Air bir təlimdən daha böyükdür. Təlimdən daha geniş bir şeydir. Networkingin hər biriniz yəqin ki, real faydalarını da görürsünüz həyatınızda. Bu barədə bir daha geniş, daha ətraflı şəkildə istəyərdim ki, onun real faydaları, məsələn, nə cür özünü göstərir? Məsəl üçün, mən qeyd edim ki, baxmayaraq ki, biz məsələn işləyən qrupuyduq, yəni ki, müxtəlif şirkətlər tanıyırdıq. Amma ona baxmayaraq, sizin dəvət etdiyiniz, məsələn, digər şirkətlərin nümayəndələri, ola bilsin ki, bizdə, məsələn, rəhbərlər də gəlirdi. Onlarla tanışlığımız, qonaq qismində gələn rəhbərlər, ondan sonra şirkət nümayəndələri, biz onlarla ünsiyyətə girirdik, tanış olurduq. Ən azından, məsələn, vizitka bir-birimizlə necə paylaşırdıq. Ondan sonra, məsələn, hər hansı bir iş birliyimiz olanda biz daha rahat ünsiyyətimiz olduğumuz üçün, yəni sizin vasitənizlə, biz onlara daha rahat müraciət edə bilirdik. Ondan əlavə, məsələn,
Ola bilər ki, bizim onlarla münasibətimiz var idi bundan öncə, amma rəsmi şəkildə idi. Biz onlarla şirkət olaraq bir-birimizi tanırdıq. Amma ondan sonra, məsələn, ola bilsin ki, dostluq münasibətinə keçdi. Belə bir faydalardan, yəni bu müsbətdir. Fidan xanım, siz vurğuladınız ki, bu networking baxımından daha yaxşıdır. Həqiqətən doğru qeyd edirsiniz. Bu marketinqdə onsuz da fəlsəfəsində də biz öyrətmək yox, paylaşmaq məntiqi ilə bu işlərə yanaşırıq. Yəni ki, bizim sloganımız da vişəyə biz paylaşırıq. Ümumiyyətlə, onu necə bölərsiniz? Bunun faydaları nə, hansı çəkidə networking, hansı çəkidə nəzəri bilirlər və s. Bu şəkildə istəyərim yanaşasınız. Sizin sloganı, yəni bizim sloganı vişəyirdir. Biz paylaşırıq orada. Siz bizə paylaşırsınız, biz bir-birimizlə paylaşırıq. Mən onu deyərdim ki, məsələn, networking artıq bizim öz qabiliyyətimizdən asılıdır. Siz bizə öyrədirsiniz, o şansı yaradırsınız, rəhbərlər və yaxud siz özünüz dəvət edirsiniz. Artıq bizim onlarla əlaqə qurmaq bizim bacarığımızın üstündədir. Mən deyərdim ki, onun haradasa 30% sizindir rolunuzdur ki, siz onları gətirirsiniz, bizə şans verirsiniz. Əgər biz əlaqə qura biliriksə, artıq 70% bizim boynumuzdadır. Təşəkkür edirəm. Kəmanlar bəy, bəs başqa nə kimi faydaları marketing erin, networking, paylaşmaq, başqa hansı faydaları görürsünüz? Belə deyək, ilk öncə qeyd elədiyimiz kimi networking, yəni bunun sahəsində biz, yəni hətta bizim E3-də işləməyən tələbələrimiz də var idi, yəni ilk olaraq qaydanda. Yəni bura gəlib getdikcə, gələn qonaqlar sahəsində görüblər və bizim daha fəal iştirak elədiyimizi görüb iş təklif ediblər. Yəni işləyiblər. Bu da daha üstün cəhətlərindən biridir eyr üçün. Və bizim işlərlə, yəni gələn qonaqlarla iş əlaqələrimiz olmaq, şəxsən mənim belə deyək, biz satış sahəsində işlədiyimə görə, yəni gələn qonaqlarla tanışlıq edib və satış satma imkanlarım daha da artıb. Yəni bu vurğulanmalıdır. Yəni bu da eyr tərəfindən olunub. Bəli, düzgün gedirsiniz. Bunun ümumiyyətlə indiyə kimi 150 nəfərdən çox insan iştirak edib marketing təlimlərindən. Bu təlimlər çərçivəsində yeni iş tapan, yeni biznes əlaqələr quranlar, real nümunələr var. Elə bizim aramızda olan Fidan xanım, bizim qonağımız var idi, İdea şirkətinin rəhbəri İbrahim bəy. Orada elə marketing çərçivəsində tanış olub iş birliyi yaradıblar. Hazırda Fidan xanım İdea şirkətində işləyir. Və o tək ikidə yox, Air1-də də elə bizim hallar var idi. Məsələn, yadınızda da Ülkər xanım Nau SMS şirkətində iş birliyi qurdu. Sonra Air2-də başqa Aynur xanım Turan Bankla iş birliyi başladı qurmağa və s. Biz marketing Air-in faydalarından danışdıq və o networking kimi, paylaşmaq mühiti kimi rolundan danışdıq. Bəs əlbəttə ki, bu qüsursuz deyil, qüsurlar da var. Mən istəyərdim ona toxunasız, çatışmayan cəhətlər və gələcəkdə necə görmək istəyərdiniz, Nurcan xanım? Bilirsiniz, bizdə biraz ilk olduğu üçün çatışmayan cəhətlər biraz daha çox idi. Amma ki, tezə ilk başlamışdıq. Amma Fidan xanım qeyd etdiyi kimi, hər il siz daha bunlardan təkmilləşirsiniz, bu mənfiləri müsbətlərə çevirirsiniz. Ondan görə mən, məsələn, indi hal-hazırda müşahidə etdiyim, çünki baxmayaraq ki, eğer biz artıq tələbə deyilik, amma biz yenə də yəni sizin qrupun üzvüyük, biz izləyirik, statuslara baxırıq. İndi, məsələn, biraz uşaqlardan bir dənə yəni mənfi cəhət eşidirəm ki, o da sizin vaxtınız az olduğu üçün, yəni şikayət edirlər ki, siz onlara daha az vaxt ayırırsınız. Məsələn, ola bilər ki, bizdə, məsələn, siz bizə ev tapşırıqları verəndə qrup şəklində bizi cəmləyirdiniz. Biz tapşırıqları bərabər şəkildə edirdik. Məsələn, amma mən sizə deyim ki, 3-də siz bunu daha gec başladınız. Mən deyərdim ki, daha yaxşı olardı ki, siz belə bir tipli ev... İlk başdan, hə, çünki hə, onlar daha tez bir-birini tanısınlar, daha tez ünsiyyət qursunlar. Bu, onlar üçün də daha rahat olacaq, həm də dostluq münasibəti yaranacaq. Məsələn, bu mən hələ ki görürəm. Təşəkkür edirəm. Buyurun, Kəmandar bəy. Biz olduğu kimi hər bir işin belə deyək də mənfisi də var və müsbətdə. Müsbətləri qeyd elədik. Mənfiləri mən belə qeyd edərdim ki, Nurcan xanımın qeyd elədiyi kimi vaxt çox təəssüf ki, indiki zamanda bizim zamanımızın ən böyük problemi vaxtdır. Və bizim bu eyr üçün belə deyək iş saatından sonra, yəni saat 7-yə təsadüf eləməsi və yəni sizin bunları
təşkil etməyiniz bir tərəfdən müsbətdir. Digər tərəfdən mənfi tərəfləri də ondan ibarətdir ki, eğer o qədər maraqlı keçir ki, biz artıq saat yarımlıq müddətə əvəzinə biz 3 saat hətta biz qalmışıq kursa. Yəni saat 10-11 çıxıb evə getmək, yəni bu kimi hallar. Yəni, mən bunu qeyd edə bilərdim və əlbəttə getdikcə təkmilləşir. İnşallah Air 4-də və daha da sonralarında belə bir problemlər olmaz. İnşallah. Buyurun Fidan xanım. Mən Air 2 adına deyəcəm ki, bizdə məsələn, mən deyərdim ki, tək qüsur oydu ki, tapşırıqlar az idi, komanda işi az idi. Amma qalan belə nədənsə narazılıqçılıq yox idi. Sadəcə olaraq tətbiqi şeylər, tətbiq edəcək şeylər çox az idi. Bəli, siz də hesab edirsiniz ki, networkingin inkişafı üçün orada komanda işi... Mütləq lazımdır. Yəni, məsələn, ilk mən təlimlərdən üstün turdum ki, mən gözlədim ki, biz ilk təlimdə orada hamı bir-birinə tanış olacaq. Bəli. O olmamışdı, mən biraz təəccüblənmişdim ki, yəni, nə vaxt olacaq? Biz sonra artıq özümüz qurduq o tanışdıqları. Bəli, həm də biz gördüyümüz kimi bu networkingin nəticəsi olaraq, həm də marketing yer böyük bir qarşı alınmaz bir icmaya çevrilir. İndi 150 nəfərdir, gələn dəfə olacaq 40-50 nəfər, 200 nəfər, 250 nəfər. Bu artan xətt özünə inkişaf eləyəcək və böyük icma demək olacaq bu ki, hətta bu, belə deyək ki, bu bir trend halını alacaq ki, məsələn, Azərbaycanda artıq marketing air çərçivəsində böyük biz forumlar keçə biləcək, konferanslar keçə biləcək və bizim tədbirlərin miqyası da artacaq. Və son olaraq fikirlərinizi və demək istədiyiniz nələrsə varsa buyurun. Mən təklif etmək istəyirəm sadəcə. Mən deyərdim ki, məsələn, indi hal-hazırda siz, məsələn, biz air haqqında haradan eşitdik? Biz... Əli bir ki, sosial şəbəkələr vasitəsində eşitdik, ola bilər ki, dost danışdan. Amma mən təklif edərdim ki, məsələn, növbəti mərhələlər üçün siz şirkətlərə müraciət edə bilərsiniz. Bu, beləliklə, siz şirkətlərə müraciət etsəz, bu təkmilləşər, həm də vaxt baxımından. Məsələn, indi uşaqlar deyir ki, məsələn, biz işdən sonra qalırıq deyə çox gec olur vaxtımız. Amma şirkətlərə müraciət etdikdə siz iş saatı da, məsələn, edə bilərsiniz bunu. Məsələn, bir saatdir, bir saat yarımdırsa, artıq hər bir rəhbər öz işçisində bu imkanı yaratsa, demək ki, yəni, orada vaxt baxımından problem olmaz. Bəli, əgər rəhbər bunu vacib sayırsa, treningin əhəmiyyətini bilirsə, buna işin bir tərkib hissəsi kimi baxar. Mən sizə inandırım ki, əgər o qədər yayılıb ki, yəni bunun haqqında o qədər danışırlar ki, artıq çox şirkətlərin rəhbərləri özləri müraciət edirlər ki, yəni əgər olanda zəhmət olmasa bizə də bildirin ki, bizim də işçilərimiz var, yəni gəlmək istəyirlər. Ona görə mən düşünürəm ki, siz bunu yəni şirkətlərə müraciət etsəz, vaxt baxımından daha uzun olarsınız. Düz deyirsiniz. Get-gedə bizə də korporativ gələnlərin sayı çoxalır. Düzdür, bu bizim təşəbbüslə olmur, şirkətlər özü müraciət edirlər hələ ki. Düz deyirsiniz. Onun gələcəkdə daha sistemli şəkildə biz tərəfdən də eləmək olar və lazımdır da yəqin ki. Mən yəni davamını lazım bilirəm. Lazım görürəm. İnşallah uğurlu olsun davamı. İnşallah. Çox sağ olun. Buyurun Kamandar bəy. Mən də qeyd eləmək istərdim ki, yəni siz daha doğrusu təklif eləmək istərdim ki, bu Air kurs yox. Yəni marketing kursu yox. Marketing akademik kimi belə, yəni çünki burada biz institutda universitetlərdə qalın kitablardan öyrəndiklərimiz yox. Burada əsas praktikaların paylaşmalarını öyrənirik. Bu tərzə mən istərdim, yəni bu daha da böyüdək, daha da yəni sizlər tərəfindən böyüdülsün, daha da təkmilləşdirilsin, daha da yaxşı olsun. Sizə uğurlar arzulayıram bu sahədə. Çox sağ olun. Siz də sağ olun. Buyurun Fidan xanım, son olaraq. Mən onu demək istərdim ki, istəyərdim ki, tətbiqi, yəni bu workshoplar çox olsun. Ki, insan tətbiq eləyəndə daha yaxşı dərk eləyir. Razıyam o fikirlə ki, biz universitetdə öyrəndiklərimizdən daha çox şey öyrənmişik Air-dən. Çünki praktikidir və günün nəbzini tutur o məlumat ki, biz sizdən öyrənirik və görürük ki, hazır ki, zamanda onu uygulaya bilərik. Və istəyərdim ki, təbii ki, marketing çərçivəsində daha böyük tədbirlər, forumlar, konferanslar təşkil edək. Hansı ki, bura xarici böyük şirkətlərin, Google-un, Facebook-un menecerlərini dəvət edə bilək. İnşallah. Çox sağ olun, gəldiyiniz üçün. Çox sağ olun, üçün. Təşəkkür ederim. Hamınıza mən də uğurlar olsun. Sağ olun. Sağ olun.